11 sentyabr gün orta saatlerinde Sumqayıt şehrinin demək olar ki her yerinden görünen yangın şehirde təşvişe sebep olur. Kısa zamanda yangının şehrin müxtəlif yerlerinden çekilen görüntüleri sosial şebekelerde yayıldı. Kimisi dedi bina yanır, kimisi dedi zavodlardan biridir. Həqiqətən də kənardan baxdıqda yangının miqyası çox böyük görünürdü. Şəhərə isə pis qoxu yayılırdı. Kanal 10 için operativ çəkiliş qrupu qısa zamanda hadisə yerinə yollandı. Hadisə yerində ilk gözümüzə dəyən, gözlədiyimizin əksinə, mülkü geyimdə o tərəfə, bu tərəfə qaçanlar və sakitcə yangını izləyənlər oldu. Nədənsə bütün bu Sumqayıtı qara tüstüyə bürüyən bu yerdə bir dənə də olsun yangın söndürmə əməkdaşı gözümüzə dəymədi. Bir xeyli gözlədik. Dedik, bəlkə biz tez gəlmişik. Ərazini tərk etdiyimiz son dəqiqəyə qədər yangın ocağına yangın söndürmədən heç kim yaxınlaşmadı. Heç kəndarına belə gəlmədilər. Bəs bu dəhşətli yangının səbəbi nə idi? Quru torpaq və bir iki tullantı niyə belə şiddətlə yansın? Elə bu suallara cavab axtarırdıq ki, yaxınlıqdakı şəxslərin ərazidən keçən hansısa neft borusundan olan sızıntıdan bəhs elədilər. Yangın ocağına biraz da yaxınlaşanda həmin sızıntını öz gözlərimizlə gördük. Ərazidə sözün əsl mənasında ekoloji fəlakət yaşanmaqdadır. Çəkiliş zamanı bu qatı tüstü az qalırdı bizi də boğsun. Adına qara qızıl dediyimiz neftimiz bu qədər mi dəyərsizləşdi, adiləşdi? Uğrunda onlarca yüzlərcə neftçinin canını fəda elədiyi həmin o qara qızıldır.